Salam hörmətli məktəb izləyiciləri. Bugün size hədəfin 5 fevral 2023-cü yıl tarixində 10-cu siniflər üçün keçirdiyi buraxılış sınavına düşmüş ingilis dili suallarının izahını təqdim edəcəm. Başlayırıq listening sualları ilə. Əvvəlcə listeningin mətni ilə tanış olaq, daha sonra suallara baxaq. Amazon is one of the world's biggest shops. Amazon dünyanın ən böyük mağazalarından biridir. How did it become so large? Necə oldu ki, bu belə böyüdü? The history of Amazon begins in 1995. Amazon'un tarihi 1995. ildən başlayır. Jeff Bezos was working in New York. Jeff Bezos New York'da işləyirdi. He had a good job but wanted to do something different. Onun yaxşı işi var idi, amma o fərqli bir şey etmək istəyirdi. He stopped working, moved to Seattle and started a business. O işləməyi dayandırdı, Seattle'a köçdü və yeni bir biznesi başladı. At first he didn't know what to sell. İlk başta o bilmirdi ki nə satsın. He liked books so, because they didn't cost much. O kitabları xoşlayırdı çünki onların qiyməti elə də baha deyildi. Some people said that was a bad idea but he could see bookstores had a problem. Bəzi insanlar deyirdilər ki bu pis bir ideyadır, yəni kitab satışı. Lakin o kitab mağazalarının problemini görə bilirdi. They were too small and didn't have many books. Onlar çok küçüydüler ve çok kitap yok idi içinde. Jeff created a store with a million books and called it Amazon. Jeff 1 milyon kitaptan ibaret bir mağaza düzeltti ve bunu Amazon adlandırdı. Jeff's business started small. Jeff'in biznesi ilk başta küçüğüydü. He wrote the computer program for Amazon himself. O demeli Amazon için özü kompüter programı yazdı. Bilirsiniz ki Amazon'un hem aplikasiyası hem web sayfası var. Yani ilkini Jeff Bezos özü yazmıştı. The office was in a garage and the table was made from an old door. Demek ofis garajda yerleşirdi ve onun stolu köhne kapıdan düzelmişti. A few months after opening, Amazon was selling 100 books a day. Açılışından bir neçə ay sonra Amazon 100 kitap satırdı gündə. 4 years later, it was selling $600 million per year. 4 yıl sonra ise o ildə 600 milyon dolarlık kitap satırdı. People like the easy to use web design and large number of books. İnsanlar bunun asan istifadə olunan bilen web dizaynını ve çoxlu sayıda kitablarını sevirdiler. Today Amazon sells books and other things like music and toys. Bugünlerde Amazon kitaplar ve musiki ve oyuncaklar gibi diğer şeyler satır. In 2015 Amazon sold $1.5 billion and had 200,000 workers. 2015. yılda Amazon 1,5 milyar dolarlık mal satmıştı ve onun 200 bin işçisi var idi. That's 20 years after starting in a small office with a table made from an old door. Bu balaca bir ofiste, demelim, köhne kapıdan hazırlanmış masa ile başlayan bir küçük bir biznesin 20 yıl sonraki vəziyyətidir. Suallara bakırıq. Which statement is wrong according to the passage? Yanlış fikri soruşur. To start a new business, Jeff Bezos moved to another place. Yeni biznesi başlatmak için Jeff Bezos başka bir yere köçmüştü. Bəli, Seattle'a köçmüştü. Bu düzdü. Jeff Bezos new business started in New York. Jeff Bezos'un yeni biznesi New York'ta başlamıştı. Bu yanlıştır çünkü Seattle'da başlamıştı. Jeff Bezos had a good job in New York. Bəli, New York'ta yaxşı iş var idi. The history of the bookstore began in 1995. Həmin bu kitab mağazasının tarixi 1995'ten başlayır. Bəli, bu da doğrudur. Amazon is one of the world's biggest shop today. Amazon bugünlerde dünyanın en büyük mağazalarından biridir. Bu da doğrudur. Düzgün cevap B bende. Daha sonra. The listening passage is mainly about metin esasının ne hakkındadır? The problems of the bookstores. Kitap mağazalarının demek problemleri hakkında değil. Starting a business in New York. New York'ta business başlatmak hakkında bu da değil. A successful business in New York. Demek New York'taki uğurlu bir biznes hakkında da bu da değil. Çünkü biznesin esası Seattle'da koyulmuştu. Yani New York'ta değil. One of the biggest
Bookstores of the World Bank. Dünyanın en büyük kitap mağazalarından biri hakkındadır. Amazon hakkındadır. Daha sonra Amazon River, Amazon çayından ümumiyyətlə burada söhbət getmir. Complete the sentence according to the passage. The bookstore that Jeff created sells like music and toys. Burada cümləyə baxaq. Deməli, baxın bu cümlədir. Burada today ilə başlayan cümlə. Burada da deməli, düzgün variant olar books and outdoors. Daha doğrusu bu olmaz. Bir dəqiqə. Books and outdoors deyil. Bir dəqiqə. Books and other things. Bu şəkildə olar. Düzgün cavab A bəndidir. Daha sonra. Write the correct word according to the listening passage. Deməli, mətnə əsasən düzgün, deməli, cümləni düzgün tamamlayın. He liked books because they. O kitabları xoşlayırdı. Nəyə görə? Deməli, buradan cümləni göstərim. Bu cümlədir. Çünki onların qiyməti baha deyildi. Yəni, o cümləni listening-də olduğu kimi yazırsınız. They didn't cost much. Daha sonra. Where was the office situated? Həmin bu ofis harada yerləşirdi? Əslində, burada mən fikirləşdirdim ki, Seattle-da yazmaq olar. Çünki bu biznesin əsası Seattle-da qoyulmuşdu. Amma orada məhz office sözünün olduğu cümlə. Deməli, baxın, bu cümlədir. Ona görə məncə düzgün cavab bu cümləyə əsasən olmalıdır. Was in a garage, yəni qarajda yerləşirdi. Bu cümləni yazmalısınız. Ona görə düzgün cavablar in a garage və ya the office was situated in a garage bu şəkildə. Daha sonra write one adjective from the listening passage that describes the word idea. Mətnə idea, fikir sözünü təsvir edən sözü yazın, sifəti yazın. Bu da bad sifətidir. Yəni pis ideya. Daha sonra mətnə keçdik. Mətni tərcümə edin. Daha sonra suallara baxırıq. Dark chocolate is full of nutrients that can positively affect your health. Deməli, tünd şokolad içərisində sizin sağlamlığınıza yaxşı təsir edəcək, müsbət təsir edəcək qidalı maddələrlə doludur. Nutrient, qidalı maddə deməkdir. Made from the seeds of the cocoa tree, it is one of the best resources of antioxidants on the planet. Həmin bu deməli tünd şokolad kakao ağacının tohumlarından hazırlanır. Hansı ki bu yəni bu tünd şokolad planetimizdəki ən yaxşı antioksidant mənbələrindən, qaynaqlarından biridir. Research show that dark chocolate can improve your health and decrease the risk of heart disease. Araşdırmalar göstərir ki, tünd şokolad sizin deməli sağlamlığınızı artıra bilər, müsbət təsir ola bilər və deməli ürək xəstəliklərinin qarşısına, ürək xəstəliyinin baş vermə riskini azalda bilər. It also contains stimulant like caffeine, but is likely to keep you awake at night as its amount is very small compared to coffee. Onun içinde kafein adlanan bir stimülatör yerleşir. Özünde stimülatör saklayır, kafein saklayır. Ama bu sizi geceler oyak saklamayacak. Çünkü onun deməli, miqdarı kofein, deməli, kofeininkine nispeten daha azdır. Many controlled studies show that cocoa and dark chocolate can improve blood flow and lower blood pressure. Birçok nəzarətli araşdırmalar göstərir ki, kakao və deməli kakao və tünd şokolad bunlar sizin qan deməli qan axınınızı yaxşılaşdıra bilər, eləcə də sizin qan təzyiqinizi aşağı sala bilər. Daha sonra though the effects are usually mild, buna baxmayaraq bunun təsirləri nisbətən mülayimdir, yəni elə də böyük təsirlər yoxdur. Cocoa may also significantly improve cognitive function in elderly people with mental impairment. Impairment zəiflik deməkdir. Cocoa həmçinin deməli yaşlı insanlarda onların deməli yaşlı insanların əqli cəhətdən zəifliyinə görə onların deməli kognitiv, yəni idraki funksionallığını əhəmiyyətli dərəcədə artıra bilər, inkişaf etdirə bilər. Significantly əhəmiyyətli dərəcədə deməkdir. Kognitiv də kognitiv, yəni idraki deməkdir.
It may improve verbal fluency and several risk factors for disease as well. O hemçinin, yani kakao hemçinin sizin verbal fluency, yani şifahi sersliğinizi, eləcə də şifahi sersliğinizi inkişaf etdirə bilər. Eləcə də and several risk factors for disease. Eləcə də xəstəliklər üçün bir sıra risk amillərini, risk faktorlarını azalda bilər. Additionally, cocoa contains stimulant substances like caffeine and theobromine, which may be a key reason why it can improve brain function in the short term. Bundan əlavə, kakao öz tərkibində stimulator rolunu oynayan maddələr saxlayır, məsələn, kafein və theobromin, hansılar ki bunlar sizin beyninizin funksionallığının qısa bir müddətdə inkişaf etməsinin əsas səbəbi ola bilər. Key reason, yəni açar səbəbi, əsas səbəbi deməkdir. Also be aware that a lot of chocolate in the market is not healthy. Bundan başqa xəbərdar olun ki, marketlərdə satılan bir çox şokolad sağlam deyil, yəni sağlamlıq üçün xeyirli deyil. Mətn əsasında haqları kinds of chocolate, şokoladın növləri haqqında deyil. Best resources of antioxidants, antioksidantın ən yaxşı qaynaqları haqqında deyil. Çünki burada yalnız bir qaynaqından danışılıb. Benefits of dark chocolate, yəni bəli, bu doğrudur. Tünd şokoladın xeyirləri haqqındadır mətn. Harms of chocolate, şokoladın ziyanları haqqında yazılmayıb heç nə. How and when to eat chocolate? Necə və nə vaxt şokolad yeməli? Bu barədə də bir şey yoxdur. Düzgün cavab C-dəndir. How can dark chocolate support our health? Deməli, tünd şokolad bizim sağlamlığımıza necə dəstək ola bilər, kömək ola bilər? It can raise blood pressure. Qan təzyiqini artırır, xeyr əksini azaldır. Orada yazıb lower blood pressure. Baxın, lower yazıb burada. Azaldır. A bəndi yanlışdır. It can assist with cancer cells. Bu, deməli, xərçəng hüceyrələrinə kömək edə bilər. Bu da yanlışdır. It is bad for mental health. Deməli, əqli sağlamlıq üçün ziyandır. Xeyr, əksinə xeyirlidir. It can decrease the risk of heart disease. O, bəli, deməli, ürək xəstəliyinin riskini azalda bilər. Bu doğrudur. It may hardly advance verbal fluency. O çətin ki, deməli, şifahi, deməli, səlisliyə kömək etsin. Bu da yanlışdır. Əksinə köməkdir. Düzgün cavab deyəndir. Incorrect, yanlış variantları soruşur bizdən. Caffeine and theobromine may improve brain function. Kafein və theobromine, deməli, beynin funksionallığını artıra bilər. Bəli, bu doğrudur. Bunu götürmək. Dark chocolate can increase blood flow and decrease blood pressure. Bu da doğrudur. Tünd şokolad qan deməli, axınını artıra bilər və qan təzyiqini azalda bilər. Bu doğrudur. It can reduce the risk of heart illness. Bəli, ürək xəstəliyi riskini azaldır. Dark chocolate can beneficially impact your health. Deməli, tünd şokoladın sizin sağlamınıza deməli, faydalı dərəcədə xeyri ola bilər. All kinds of chocolate are useful for our health. Bu yanlışdır. Bütün növ şokoladlar bizim sağlamımız üçün xeyirdir. Xeyir. Yanlışdır. Bu axırıncı cümlədə qeyd olunur. Daha sonra yenə hansı mətndə verilməmişdir? Not only dark chocolate, but also all other kinds of chocolate are effective. Təkcə tünd şokolad deyil, həmçinin digər şokoladlarda effektlidir. Bu barədə mətndə heç bir şey verilməmişdir. Düzgün cavab A bəndidir. Dark chocolate can reduce the risk of heart disease. Bəli, ürək xəstəliyi riskini azalda bilər. Dark chocolate can improve blood flow. Bəli, qanın axınını artıra bilər. Bu da verilib. It can decrease blood pressure. Qan təzyiqini azaldır. Dark chocolate can improve intellectual function in elderly people. Bəli, yaşlı insanlardan intellektual, kognitiv funksionallığı artırır. Bu da var. Düzgün cavablar A bəndi. Daha sonra. What are the functions of dark chocolate and cocoa? Deməli, tünd şokoladın və kakaonun funksiyaları nələrdir? Burada ikisini də yazıb deyə, məncə biz ikisi də olan cümləni götürməliyik, hər ikisinin olduğu cümləni.
Ona göre mən bu cümləni götürürəm. Many controlled studies show that cocoa and dark chocolate can improve blood flow and lower blood pressure. Bu cümləni götürürəm. Yəni qan axınını yaxşılaşdıra bilər. Can improve blood flow və qan təzyiqini azalda bilər. Lower blood pressure. Burada improve və lower sözlərini de əvəzləyə bilərik. Öz sözlərimizi de yazmaq üçün. Aha. Yaza bilərik ki, they can make blood flow better. Yəni, improve'un əvəzinə make better yaza bilərik. Və orada yazı lower blood pressure. Lower sözü azaltma deməkdir. Onun yerinə decrease yaza bilərik və ya reduce, lessen. Bunlardan hansını istəsə də yaza bilərsiniz. Və ya make better'ın əvəzinə help yaza bilərik. Digər, yəni burada decrease'ın əvəzinə bu biri feilləri və ya başqa istədiyiniz kimi yaza bilərsiniz. Daha sonra 42 complete the sentence using your own words. Aha, öz sözlərinizdən istifadə etməklə tamamlayın. Not all of the chocolate sold is. Deyir ki, satılan bütün şokolad heç də. Bu da axırıncı cümləyə əsasən yazmalıyıq bunu. Çünki bu axırıncı cümlədə verilmişdi. Also be aware that a lot of chocolate in market is not healthy. Yəni marketlərdə satılan şokoladın çoxu sağlam deyil. Sağlamlıq üçün xeyirli deyil. Bunu belə yaza bilərsiniz. Is good for health. Sağlamlıq üçün yaxşı deyil. Beneficial for health. Sağlamlıq üçün faydalı deyil. Has benefits for health. Sağlamlıq üçün faydaları yoxdur. Və helpful, useful for health. Yəni bu şəkildə də yaza bilərsiniz. Görürsünüz ki, çoxlu variantlar var. Və öz bildiyiniz qaydada. Daha sonra buradan chocolate sözünü təsvir edən söz yazın. Dark sözüydü. Elə orada ilk cümlədə də verilmişdi bu. Buradan dark chocolate. Belə asan sual idi. Daha sonra. Aha, write the word from paragraph 1 best fits the following definition. Birinci abzasından verilmiş mənaya ən uyğun gələn söz yazın. To have or hold something within. Neyse, demək içərisində saxlamaq. Bu da olar contain sözü. Birinci abzası da göstərim. Baxın bu söz contain. Daha sonra 44'de oldu contain. İndi isə keçirik qrammatika suallarına. Choose the correct variant with irregulars. Qaydasızları istəyir. Discuss bu qaydalıdır. Possess bu da qaydalıdır. Border bunlar hamısı qaydalıdır. Think bu olur. Thought bu qaydasızdır. Bring brought listen. Brought, bu da bring de qaydasıdır. Listen ise qaydalıdır. Bir getdi. Have, had olur. Make, made olur. Bunlar ikisi qaydasıdır. Run, demem. Run deyilir, run olur. Düzgün cevablar C bəndir. Üçü de qaydasızdır. Change, bu deməli qaydalıdır. Forget, forgot. Bu qaydasızdır. Aha, close, bu da qaydalıdır. Injure, qaydalıdır. Give, qaydasızdır. Reach de qaydalıdır. Düzgün cevap oldu C bəndi. My little son, a picture as soon as he home. Aha. My little son will draw a picture as soon as he arrives home. Düzgün cevaplar B bəndi. Niyə görə? Deyir ki, mənim oğlum evə çatan kimi şəkil çəkəcək. Bu şəkildə olar. Burada my son görürsünüz ki, təkdədir. Üçüncü şəxsin təkdidir. Ona görə draw olmaz. Daha sonra. Burada as soon as ilə biz heç vaxt gələcək zaman işlətmirik. Ona görə bu ikinci tərəfdə will arrive olanları çıxırıq. Daha sonra qaldı A ilə Y. Bunları da inkar edək. Deməli, burada görürsünüz ki, he-dir. He ilə arrive işlənməz. A-da çıxır. Qaldı bu draws. Bu da burada zamanlar məna cəhətcə uyğun gəlir. Yəni yerinə qoysanız görürsünüz ki, zamanlar yerinə oturmur. Y bəndi yanlışdır. Düzgün cavab B bəndi. The waitress serves breakfast at 8 o'clock. Deməli, buradan passive voice-ə çevirməliyik. Aha. Burada serves görürsünüz ki, indiki sadə zamandır. Bunu çevirəndə necə olar? Deməli, is served şəklində olar. Is served. Digər tərəfdən burada the waitress nədir? Mübtədadır. Nəyi? Breakfast. Breakfast isə tamamlıqdır. Deməli, tamamlıq keçməlidir mübtədanın yerinə. Mübtəda ilə tamamlıq yerlərini dəyişməlidir. Breakfast olmalıdır mübtəda. Baxaq mən burada. Dediyim kimi və burada is served olmalıdır və ya are served.
Burada bak. The waitress olmaz. Breakfast is served olmalıydı. Breakfast olmalıdır. Müptedem was served. Bu geçmiş zaman olmaz. The breakfast served. Burada yine is served olmalıydı. C yanlıştır. Breakfast has been. Been olmaz. Is served olmalıydı. The breakfast is served at 8 o'clock by the waitress. Y bende tamamıyla doğrudur. Daha sonra 48. sual. My grandmother will retire. A. Benim diyor ki nenem. Burada düzgün cevap A bende olur. Benim nenem 2 aya pensiyeye çıkacak. Will retire diyor. Yani geleceği zamandır bu. Dünen olmaz. Daha sonra. 3 ay evvel olmaz. Bunlar geçmiş zamana aittir. Every week indiki sade zamanın zaman zarfidir. Y de olmaz. Since May. Since'den biz indiki bitmiş zaman işledik. Geleceği zaman değil. Since. Bu demelim bitmiş zamanın zaman zarfidir. Since May. Daha sonra Middle is one of the world's. Burada görürsünüz ki world söz var. World mutlaka Z artikliyle işlenir. Burada Z'sizler çıkarır. Burada da A ve Y. Burada da düzgün cevaplar A bende. Middle is de Z artikliyle işlenir. World da burada tek olduğu için yani bir tane dünya olduğu için biz bunu Z ile işledik hemşem. Yani orta şey, yani dünyanın en kaynar noktalarından biridir. Which of these sentences is in the passive voice? Hansı meçhul nöqtədir? Bakalım. Deməli, most of the houses have restored or rebuilt. Burada have been olmalıydı. Been buraxılıb. A bəndi yanlışdır. There has been an interesting event dedicated to Nesimi. Bu has been de indiki bitmiş zamandır. Meçhul növ deyildir ki, Nesimi'ye has olunan maraqlı bir hadisə var idi. Bu da yanlışdır. Most nations are dependent on oil. Bu da ilk baxışda meçhul növe oxşayır. Ama tercüme etsəz, burada bir çox milletler neftdən asılıdırlar. Burada hərəkət başqası tərəfindən icra olunmayıb ki, meçhul növdə hərəkəti başqası icra edir. Our lives will be changed by technological progress. Bəli, bu tamamen doğrudur. Deyir ki, bizim hayatlarımız teknoloji irəliləyiş vasitəsilə veya teknoloji irəliləyiş tərəfindən değiştiriləcək. Deməli, bunu məlum növə çevirsək necə olar? Belə olar ki, technological progress will change our lives. Bu şekilde. They have been running this business for a long time. Onlar bu demek biznesi uzun müddettir ki işlədirlər. Burada da bu indiki bitmiş davam edici zamandır. Məçhulunlar deyil. Düzgün cevap deyil bəndi. Daha sonra people believe that people cəmdədir. Burada baxır anybody olmaz. Anybody özündən sonra isim tələb etmir. Baxa, while think that having too much money is a problem. Burada C bəndi olmaz, others. Çünki bir dəqiqə yox. Əksinə, burada C bəndi düzgün variantdır. Düzgün cavablar C bəndi. Deməli, some people believe that money brings happiness. Bəzi insanlar düşünürlər ki, deməli, pul xoşbəxtlik gətirir. Nə vaxt ki, digərləri, others, düşünür ki, o, yəni pul problemdir. Others özündən sonra bilir ki, isim tələb etmir. Other'dan sonra isim gəlməlidir. Others isə isim tələb etmir. Burada other özündən sonra isim tələb etdiyi üçün, burada da isim olmadığı üçün yeni işlədə bilmərik. Eyni qaydada da deyini de işlədə bilmərik. No think that. Burada da no one thinks olsaydı düz olardı. Belə no think şəklində işlədə bilmərik. Düzgün cavab C bəndi. Colonel looks very thin. A. Elə A bəndi düz gəlir burada. Deyir ki, könül çox arıq görünür. O çəki itirib. Has she lost weight? Digərlərinə baxır. Did keçmiş zaman lose ilə işlənməz. Did she lose olmalı idi. Does she loses? Yəni, does ilə loses işlənmə. Does she lose olmalıdır. Has ilə də görürsünüz bitmiş zaman. Bitmiş zamanlarla burada lost olmalı idi. Hər ikisində D-nin yerdə yanlışdır. Düzgün cevap A bəndi. Daha sonra 53. sual. Deməli, their math teacher is man I have ever known. Görürsünüz ki, burada ever deyir. Ever ilə biz nə işlədirik? Deyir ki, onların
Riyaziyyat müəllimi mənim indiyə qədər gördüyüm ən mehriban müəllimdir. Üstünlük dərəcəsi işte de the kindest. Kind bir ecal olduğu için most'dan düzelmiş üstünlüğü. Adi dərəcə işletmeli, yine most'dan düzelmiş kindin üstünlüğü ve müqayisə dərəcəsi de olmaz. Düzgün cevap A bəndi. Where are your friends yesterday? Aha. B bəndi düz gəlir. Deyir ki, sən dünən dostlarınla harada görüşdün bu şəkildə. Yesterday indiki sadə zaman zərfidir. Ona göre de düzgün cevaplar B bəndi. D'ye baksa was meeting. Belə bir zaman quruluşu yoxdur. Did. Bu da did met yox. Did meet olmalı. Did olduğu için burada met işlenebilmez. Has met. Bu indiki bitmiş zamandır. İndiki bitmiş zaman heç yox. Bu keçmiş sadə zaman zərflərinə işlenmez. Yine have meet. Yine bu da indiki bitmiş zamandır. Olmaz. Düzgün cevap B bəndi. Burada olar C bəndi. Harmful. Zararlı, beautiful, gözəl. Daha sonra regular deməli, qaydalılar istəyir. Satisfy qaydalıdır. Sink, sank olur, qaydasızdır. Repair qaydalıdır. A'da sank, bu sink sıranı pozur. Complete, bəli qaydalıdır. Dig, bizden qaydalılar istəyir. Dig qaydasızdır. Establish qaydalıdır. B bəndi getdi. Finish, finished olur. Feed, fed olur. Bu da qaydasızdır. Control qaydalıdır. C bəndi getdi. To eat olur. Ate qaydasıdır. Melt, melted olur qaydalıdır. Snow da qaydalıdır. To rely qaydalıdır. To depend bəli qaydalıdır. Stay da qaydalıdır. Düzgün cevap Y bəndi. Daha sonra bush bu deməli kol deməkdir. Alien iki mənası var. Ya xarici, əcnəbi deməkdir. Ya da ki yad planetli deməkdir. Peak, peak'dəki peak nöqtə yəni ən hündür nöqtədən baxaq. A low plant with many small branches, yani çoxlu qolları olan, budaqları olan balaca bitki. Bu koldur. Birə olur A. The highest part of the mountain, dağın ən hündür nöqtəsi bu olur P2. B uyğun gəlir. Burada relating to creatures from another planet, başqa bir planetdən olan məxluqlarla əlaqəsi olan bir şey. Bu da olur yad planetli. Aha, 1'e A, 2'ye C, 3'e B. 1'e A, 2'ye C. Ha, 2'ye C, 3'e B. Düzgün cevaplar Y bendi. Daha sonra 58. sual. A neighbor can never... Aha, neighbor görürsüz isimdir. Biz isimden bu əvəzli müstəqil formalarını, yəni mənimki, onunki deyə bilmərik. Mənimki qonşum, onunki qonşum, onunki qonşusu deyə bilmərik. Qaldı yəli əvəzliləri burada. She blabs. Aha. Deyir ki, o heç vaxt sir saxlaya bilmir. Blab isə elə sirləri başqasına demək, açıb tökmək deməkdir. Aha. She knows. Aha. Deməli. Burada baxa variantlara. Burada düzgün cavablar D bəndi. Deməli, she blabs anything she knows to anyone who will listen. Deyir ki, onun qonşusu, doğrusu mənim qonşum sir saxlaya bilmir. O bildiği her şeyi hamıya danışır. Herkese danışır. Bu şekilde. Diğerlerini inkar edək. She loves no. She loves no olmaz. Burada mesela nothing olabilirdi. No təkliyi de olabilmez. Daha sonra burada non. She loves no to somebody. She loves none da olmaz. Yani dediğim gibi orada she loves nothing olmalıydı. Y bende yanlıştır. Düzgün cevap D bende. Who cut the cake? Aha. Bunu da yine meçhul növe çevirmeli. Who müddəadır? Cake tamamlıqdır. Bunlar birbirlerinin yerini değişecekler. Ve bunu biz meçhul növe çevirmek için zamana bakmalıyız. Cut hansı zamandadır? İlk başta indiki sadə zamanda görünebilir. Aslında bu deməli, keçmiş sadə zamandadır. Niyə görə? Çünki indiki sadədə olsaydı who cuts olardı. Cut olduğu üçün demək bu keçmiş zamandadır. Cut'ın birisi ki keçmiş zamanda elə olduğu kimi sayılır. Qaydasız fiildir. Burada deməli olar cake was cut şəklində olmalıdır. Deməli who was the cake cut by bu şəkildə. Deməli who was the cake who was the cake cut by? Düzgün cevaplar C bəndi. Diğerlerini inkar edək.
is olmaz, was olmalıydı, are da olmaz, was olmalıydı. Daha sonra who was cut? Cut burada qabaqda gelebilmez. Cake qabaqda gelmeliydi. Who the cake? Who was? Yani burada was qabaqda olmalıydı. Sual cümlesi olduğu için. Düzgün cevablar C bende. My sister always gets presents than me on her birthday. Gets presents diyoruz ki isimdir. İsimle ne işlenir? Ve isimle a lot zerf işlenmez. Daha sonra kaldı. Many, a lot of. Bunlar eyni mənanı ifade edir. Burada görürüz ki, zen var. Zen ile biz adi derece işletmemeliyiz. Ona göre A ve D de çıkır. Qaldı C ile Y. Bunların ikisi de müqayisə derecesidir. Ama less bilirik ki, biz sayılabilmeyen isimlerle işlenir. Present sayılabilen olduğu için less işletebilmeliyiz. Düzgün cevablar Y bende. Mənim bacım məndən həmişə daha çox hədiyyə alır bu şəkildə. Suallarla bu qədər. Eğer hər hansı bir sualınız yaranarsa, şərhlərdə bildirməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.